ve Azerbaycan'ın güçlü ordusu var. Vatanı! Vatanı! Akşamınız xeyir olsun. ATV Xəbərin saat 21 buraxılışını təqdim edirik. Studiyada Samira Mustafayeva da öncə anonslara diqqət yetirək, sonra xəbərlərimizə keçid alaq. Belçika'da terror aktlarını gerçəkləşdirənlərin şəxsiyyəti müəyyən edildi. Onların Paris hadisələri ilə nə bağlantısı var? Boston, Paris, Brüssel. 3 dəfə terror aktı ilə üzləşən Amerikalı hər 3 hadisədən sağ qurtuldu. Paytaxtda strateji ərazilərdə təhlükəsizlik tədbirləri gücləndirildi. Bu baxımdan əhalinin üzərinə hansı məsuliyyət düşür? İkinci əl avtomobilləri alanları necə aldadırlar və ya aldanmamaq üçün nələrə fikir vermək lazımdır? Xalq yazıçısı Maqsud İbrahimbəyov son mənzilə yola salındı. İndi isə təfərrüatı ilə. Belçikanın paytaxtı Brüsseldə terror aktını gerçəkləşdirənlərin şəxsiyyəti bəlli edilib. Hər şey bir taksi sürücüsünün polisə verdiyi məlumatlardan sonra məlum olub. Məhz taksi sürücüsünün verdiyi məlumat sayəsində partlamayan bir bombanın da vaxtında aşkarlanması mümkün olub. Polis əldə etdikləri məlumat əsasında bir ünvanda axtarışları aparıb və orada da daha bir partlayıcı qurğu, kimyəvi maddələr və IŞİD terror təşkilatının bayrağı da aşkarlanıb. Belçikanın paytaxtı Brüsseldə törədilmiş terror aktları ilə bağlı yeni təfərrüatlar üzə çıxıb. Yerli mətbuatın yazdığına görə bir taksi sürücüsü partlamayan bombanın tapılmasına kömək edib. O, müştərilərinin kim olduğunu anlayandan sonra könüllü surətdə təhlükəsizlik əməkdaşlarına yaxınlaşaraq terrorçuları havalimanına məhz özünün gətirdiyini bildirib. Sürücü deyib ki, terrorçular aeroporta şəkildə göründüyü kimi 3 yox, daha çox çanta gətirib. Bu məlumatın sayəsində polis əməkdaşları terminalda daha bir partlayıcı qurğunu aşkar edib. O, şübhəliləri maşınına götürdüyü yerin ünvanını da deyib. Sürücünün sözlərinə görə cavan oğlanlar özləri ilə daha çox çanta götürmək istəyib. Lakin maşında yer olmadığından sürücü əlavə çantaları götürməkdən imtina edib. Polis həmin ünvanda axtarışlar apardıqdan sonra orada daha bir partlayıcı qurğu, kimyəvi maddələr və IŞİD terror təşkilatının bayrağını aşkar edib. Bununla da terror aktlarını törədən şəxslərin kimliyi məlum olub. Polisin məlumatına görə Brüssel havalimanında partlayışları Xalid və İbrahim Bakravi qardaşları və Nəcim Laxravi adlı şəxslər törədib. Həlak olmuş şəxslərdən ikisinin əl izləri qardaşlara məxsusdur. Digəri isə sağdır. Belçikada yaşayan ərəb əsilli gənclərin Parisdəki terror aktının əsas şübhəlisi Salah Əbdəslam Məsih əlaqələrinin olduğu da dəqiqləşib. Xatırladaq ki, havalimanı və metro stansiyasında törədilmiş partlayışlarda 34 nəfər həlak olub. Onlardan 14-ü aeroportda, 20-si isə dəmir yol stansiyasında həyata keçirilmiş partlayışlarda həlak olub. Daha 230 nəfər yaralanıb. Onların bir çoxunun vəziyyəti ağır olduğundan ölənlərin sayının artacağı istisna edilmir. Hazırda Brüssel polisi 3 kommunada antiterror əməliyyatlarını həyata keçirir. Ən geniş miqyaslı reydlər Anderlecht-də aparılır. Bir neçə saat əvvəl terrorda şübhəli bilinən Necim Lahrovi'nin həbs olunduğu bildirilsə də, sonradan saxlanılan şəxsin o olmadığı və ümumiyyətlə qanlı hadisələrlə bağlılığı olmadığı müəyyən olunub. Onu da qeyd edək ki, terror hadisələri ilə əlaqədar Belçika ilə Portuqaliya arasında martın 29-undan nəzərdə tutulan futbol üzrə yoldaşlıq görüşü təxirə salınıb. Ölkə rəhbərliyi həm yerli, həm də Portuqaliyanın Futbol Federasiyasına müraciət edərək terror təhlükəsinin qaldığını bildirib və bu üzdən oyunun qeyri-müəyyən müddətə təxirə salınmasını xahiş edib. Bəxtiyar Fətullayev, ATV Xəbər.
Belçikanın Azərbaycandakı səfirliyində paytaxt Brüsseldə baş verən terror aktları ilə əlaqədar xatirə kitabı açılıb. Səfirlikdə terror aktı qurbanlarının xatirəsinə şamlar yandırılıb. Həmçinin Belçikada elan olunan matəm günü ilə əlaqədar Belçikanın səfirliyin qarşısındakı bayrağı yarıya qədər indirilib. Səfirliyə gün ərzində gələnlər xatirə kitabına ürək sözlərini yazır, terror qurbanlarının ailələrinə və Belçika xalqına dəstəyini ifadə edir. Xarici İşlər Nazirliyindən ATV xəbərə bildirilib ki, hadisə nəticəsində ölən və xəsarət alanların arasında Azərbaycan vətəndaşlarının olması ilə bağlı hər hansı məlumat əldə olunmayıb. Bundan əlavə, Azərbaycan vətəndaşlarına insanların kütləvi toplandığı yerlərdən uzaq durmaq da tövsiyə edilib. Belçikanın Azərbaycandakı səfiri Karim Petit ATV xəbərə müsahibəsində bütün dünyada Belçika xalqına göstərilən diqqətdən və terror aktlarla bağlı son vəziyyətdən bəhs eləyib. Belgian authorities and the Belgian people. Belçika xalqına göstərilən bu dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Hökumətimiz araşdırmaları davam etdirir. Belçika Xarici İşlər Nazirliyinin krizis mərkəzinin verdiyi məlumata görə Zaventem hava limanında 21, metro stansiyasında isə 20 nəfər dünyasını dəyişib. Yaralanan şəxslərlə bağlı biz həmin adamların mənsub olduğu ölkələrin səfirlikləri ilə mütəmadi əlaqə saxlayırıq. Baş verənlərlə bağlı Belçika hökuməti dünya ictimaiyyətini məlumatlandırmaqda davam edəcək. Bu arada Brüssel terroru Avropanı yenidən silkələyib və ötən ilin sonunda Parisdə baş verənlərdən elə yenicə özünə gələn Avropalılar yenə həyəcan yaşayırlar. Xüsusilə də paytaxt şəhərlərdə məhz ruh düşkünlüyü hiss olunmağa başlayıb Avropa Büromuzun Berlindən göndərdiyi sujeti indi sizə təqdim edirik. Avropa terrorlarını təşvişlə izləyən şəhərlər siyasında Berlin birincilərdəndir. Qitənin aparıcı siyasi mərkəzlərinə çevrilmiş Berlində əhali Brüsseldən gələn xəbərləri həyəcanla izləyir. Bu bəladan gizlənmək, qorunmaq mümkün deyil. Çünki təhlükənin harda olduğunu və nə zaman üzə çıxacağını bilmirsən. Ən qorxulusu da elə budur. Qeyri-rəsmi olaraq Avropanın siyasi paytaxtı və əksər siyasi qərarların ünvanı olan Berlində bu təşviş təsadüfi deyil. Əhali əksər ekspertlərin o fikri ilə razılaşır ki, təkcə təhlükəsizlik tədbirləri görməklə terrordan sığortalanmaq mümkünsüzdür. Bugünkü siyasi durumda həmin ölkənin tutduğu mövqe də çox şey həll edir. Terrorun arxasında təkcə IŞİD-in deyil, daha böyük qüvvələrin dayanmasını düşünənlərin sayı isə artmaqdadır. Düşünürəm ki, mediada, mətbuatda tam olaraq düzgün məlumatlar getmir. Hər kəs hansısa sifarişi yerinə yetirir və xəbərləri də xeyli dərəcədə şişirdilmiş verirlər. Əminəm ki, terrorun qarşısını almaq mümkündür. Sanki kimlərsə qəsdən buna imkan vermir. Dünya tamam dəyişib, hər an nəsə baş verə bilir və polis də artıq bunun qarşısını almaqda əmin deyil. Planetin ən təhlükəsiz yerlərindən sayılan Avropa bu mövqeyini itirməkdədir. Dünyanın bir çox ölkələrində qoca qitənin bu və ya digər yerlərinə səyahət etməmək tövsiyələrinin çoxalması da vəziyyətin ciddiliyinə işarədir. Şahin Abbasov, İna Paul, ATV-nin Qərb Avropa Bürosundan. Və bütün dünya ölkələri, o cümlədən Türk dünyası, Avropa Birliyinin paytaxtında törədən terror aktına görə Belçikaya dəstək mitinqləri nümayiş etdirdi. Əlbəttə, dinç, günahsız insanların ölümü hər kəsi sarsıdır, dinindən, irqindən asılı olmayaraq. Hər kəs insan faciəsini bölüşür. Amma təəssüflər olsun ki, müsəlman ölkələrində baş verən qətliamlara Avropa Birliyi qərbdən bu münasibət aşılanmayıb. Tarixi faktlara nəzər salsaq, ermənilərin Xocalıda azərbaycanlıların başına gətirdikləri qanlı hadisələrə, Türkiyədə baş verən terrora qərbin ikili münasibəti buna bariz bir nümunəcədir. Və bir sözlə, Brüsseldəki qanlı olaylar bir daha dini ayrı seçkiliyi də üzə çıxarıb. Parisdən sonra Brüsseldə də qanlı terror hadisəsinin baş verməsi, günahsız insanların qətlə yetirilməsi bütün Avropanı sarsıtdı. Dərhal dünya liderləri Belçikaya başsağlığı verdi. Terrorizmə qarşı birgə mübarizənin vacib olduğu vurğulandı. Avropanın müxtəlif şəhərlərində hadisə qurbanlarının xatirəsi yad edildi. Hətta Belçikanın yanında olduğunu nümayiş etdirmək üçün Parisdəki məşhur Eiffel qülləsi qırmızı, sarı və qara rənglərdə işıqlandırıldı. Bir sözlə, Avropadakı partlayışın əks sədası bütün dünyaya yayıldı. Hamı Belçika ilə həmrəy oldu. Amma günahsız insanların qətlinə səbəb olan oxşar terror hadisələri Türkiyədə baş verən zaman eyni həssaslıq nümayiş etdirilmir. İllərdir erməni terrorizmindən əziyyət çəkən Azərbaycana eyni dəstək göstərilmir.
Avropa ölkələri terrorizmə qarşı mübarizədə nəinki Türkiyə və Azərbaycanın yanında yer almır, hətta terrorçuları himayə edir. Bir həftə əvvəl Brüsselin mərkəzində qurulan PKK çadırının yığışdırılması ilə bağlı Türkiyənin notasına məhəl qoymayan Belçika hökuməti bunu insan haqlarının qorunması ilə izah etmişdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan məsələyə sərt reaksiya verərək Avropa Birliyini və Belçikanı ikiyüzlülükdə ittiham etmişdi. Türkiyədə patlayan bombaları televizyon ekranlarından seyretmek size bir şeyler ifade ediyor olmayabilir. Aynı bombalar sizin şehirlerinizde patlamaya başladığında bizim ne hissettiğimizi mutlaka anlayacaksınız. Ama o zaman her şey için çok geç olacak. Kendi ülkenizi hedef aldığında asla tahammül edemeyeceğiniz, izin vermeyeceğiniz faaliyetleri sırf Türkiye'ye yönelik oldukları için desteklemekten vazgeçin. 1981-ci ildə Paris'teki Türkiye konsulluğuna hücum eden ermeni terrorçuları 56 nəfəri əsir götürsə də sonradan təslim olurlar. Hadisə nəticəsində bir nəfərin ölməsi və 5 nəfərin yaralanmasına baxmayaraq Paris məhkəməsi ermeni terrorçulara cəmi 7 il həbs cəzası verir. Asala terror təşkilatının Fransadakı liderlərindən olan Vazgen Sakosislian ceza müddəti başa çatmamış həbsdən azad edilir. Həmin terrorçu hazırda Ermənistan Müdafiə Nazirinin müşaviri vəzifəsində çalışır. Hakimiyyətin müxtəlif pillələrində terrorçuların təmsil olunmasına baxmayaraq, Avropa Birliyi Ermənistana qarşı heç bir təzyiq nümayiş etdirmir. Vazgen Sislianın Fransada evləri. Vazgen Sislian bu günləri Ermənistanda yaşayır. Ermənistan Müdafiə Naziri Seyran Ohanyanın 4-5 dənə müşavirindən biridir. Vazgen Sislian Fransanın Ermənistandakı səfiri və səfirliyin əməkdaşları ilə görüşlər keçirir. Yəni 1981-ci ildə Fransada terror hadisəsi törədən Vazgen Sislian bugün Ermənistan hökumətinin ən əziz adamıdır. Bugün Fransanın Ermənistandakı səfirin ən əziz adamıdır. Fransanın terrorizmə münasibəti budur. Gedişata baxıb demək olar ki, terrorun qurbanı Avropa insanıdırsa, buna ən ali səviyyədə reaksiya verilir. Terrorizm sərt şəkildə tənqid olunur. Onu törədənlər sıçan dəliyində olsa belə tapılır, cəzası verilir. Amma qətlə yetirilən türk müsəlmandırsa, bəzi Avropa ölkələri quru başsağlığı verməyə belə can çəkir. Məsələn, Ankarada baş verən sonuncu terror aktından sonra Belçika hökuməti hadisəyə heç bir reaksiya verməmişdi. Hollandiya parlamenti isə terror qurbanlarının xatirəsini bir dəqiqə gəli sükutla yad etməkdən imtina etmişdi. Səbuhi Turan, Vüqar Xanlarov, ATV Xəbər. Və indi bəhs eləyəcəyimiz hadisəyə şanssızlıqdır demək olar, bəxti gətirməkdir. Məsələ burasındadır ki, Amerika Birləşmiş Ştatlarının Utah əyalətindən olan 19 yaşlı Mason West həm Boston, həm Paris, həm də Brüsseldəki terror hadisələrinin şahidi olub. Amma ilk iki hadisədən heç bir xəsarət almadan qurtulan West məhz bu dəfə hadisənin mərkəzində olub. Partlayışın təsir qüvvəsindən üzü və əlləri yanan Mason ikinci və üçüncü dərəcəli yanıq xəsarətləri alıb. Üstəlik Achilles vətəri də qırılıb. Hazırda o xəstəxanadadır. Həkimlər həyatı təhlükəsində olmadığını deyirlər. Zərər çəkənin atası Chad West deyir ki, oğlu hər zaman ehtiyatlı davranıb. Biz xoşbəxtik ki, oğlumuz sağdır. Statın sonu. Türkiyə ilə İran Suriya münaqişəsində fərqli mövqe nümayiş etirsə də ölkənin bütünlüyü baxımından eyni fikirdədir. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu belə bir bəyanatla çıxış eləyib. Yerli telekanala müsahibəsində bildirib ki, PKK terror təşkilatı həm Türkiyə, həm İran, həm də Suriya üçün böyük təhlükədir. Bugün Türkiyədə PKK-ya dəstək verənlər sabah İranda PJK-a hər tərəfli yardım göstərə bilərlər. Rəsmi Tehran məsələnin ciddiliyini anlayır. Terrorla mübarizə sahəsində Ankara ilə əməkdaşlığa hazırdır. Suriye'nin toprak bütünlüğü, sınır bütünlüğü konusunda İran'la Türkiye'nin görüşlerinde bir farklılık yok. Destek olacak mı bundan sonra? İran bir şeyin farkında. Yani PKK terör örgütü, Suriye'de PYD-YPG'dir, Türkiye'de PKK'dır. Her gün yeni bir isim daha şey yapıyorlar, uyduruyorlar. Ve İran'da da PJAK'tır. Yani bugün Türkiye'yi hedef alıyorsa yarın İran'ı hedef alacaktır. Ve bize karşı PKK'yı kullananlar çok kolay bir şekilde ve seve seve büyük bir mutluluk içinde İran'a karşı da PJAK'ı kullanacaklardır. İran bunun farkında.
Rusiya aviasiyası səhvən Suriyalı hərbiçiləri hədəf alıb. Palmira şəhəri yaxınlığında indirilən hava zərbəsi zamanı aralarında zabitlərin də olduğu 17 Suriyalı hərbiçi həyatını itirib. Məlumata görə Palmira şəhərini terrorçulardan təmizləmək üçün aparılan əməliyyatlar zamanı Suriya ordusuna məxsus xüsusi təyinatlı dəniz piyadaları qurudan hücuma keçiblər və bu zaman Palmira'da hava hücumları gerçəkləşdirən Rusiya aviasiyası onların IŞİD silahlıları olduğunu güman ediblər və əskərlərin üzərinə bomba yağdırıblar. İtkilərə baxmayaraq Suriya ordusu Palmira'nın 2 kilometrliyinə qədər irəliyə bilib. Amma terrorçular tərəfindən şəhərin girişinə partlayıcı qurğuların yerləşdirilməsi hərbiçilərin irəliləməsini ləngidir. Hazırda əskərlər ilə həmin minaları zərərsizləşdirməklə məşğuldular. Amerika Birləşmiş Ştatlarına məxsus pilotsuz təyyarələr Yəməndə Əl-Qaida terror qruplaşmasının mövqelərinə hava zərbələri indirib. Pentagonun mətbuat katibi Peter Cook'un dediyinə görə, əməliyyatlar zamanı terrorçulara aid təlim düşərgələri və onların baza kimi istifadə elədikləri məntəqələr hədəf alınıb. Hücum zamanı azı 40 silahlı məhv edilib. Xeyli sayda terrorçu yaralanıb. Onlara məxsus silah, sursat və döyüş texnikaları da sıradan çıxıb. Müdafiə Nazirliyinin rəsmisi onu da deyir ki, Əl-Qaida terrorçuları Yəməndə hücumlar təşkil etmək üçün məhz bu bazalardan geniş şəkildə istifadə edirlər, amma əməliyyatlardan sonra bazaların sıradan çıxması terrorçuların hücum gücünü xeyli zəiflədəcək. İspaniyanın paytaxtı Madriddə isə ən böyük məscid raket hücumuna məruz qalıb. Ultrasağ fəallar ibadət evinə siqnal raketləri ataraq oranı yandırmağa çalışıblar. Məscid tüstüyə bürünüb, amma yanğının genişlənməsinə imkan verilməyib. Hadisəyə görə məsuliyyəti Hogar Social Madrid ultrasağ qruplaşması üzərinə götürüb. Radikallar sosial şəbəkədə yanan məscidin görüntülərini paylaşaraq üzərində bu sözləri yazıblar. Dünən Paris, bugün Brüssel, sabah Madriddir. Madrid meri dərhal aksiyaya münasibət bildirib. Onlar müsəlman cəmiyyətini təcrid eləyə bilməzlər. Biz hamımız terrorla birgə mübarizə aparırıq. Statın sonu. Və bu hadisədən sonra İspaniyanın paytaxtında vəziyyət gərginləşib. Dini zəmində qarşı durmaların baş verəcəyindən ehtiyat eləyən hökumət paytaxta və digər iri şəhərlərdə təhlükəsizlik tədbirlərini daha da gücləndirib. Son günlər bir sıra ölkələrdə terror xəbərləri Azərbaycanda təhlükəsizlik tədbirlərinin nə dərəcədə düzgün qurulduğu sualını gündəmə gətirir. Strateji məkanlar, insanların çoxluq təşkil etdiyi ərazilər nə qədər təhlükəsizdir? Əməkdaşlarımız məhz növbəti sujetdə ictimai obyektlərdə təhlükəsizlik qaydalarını araşdırıblar. Son günlər bəzi ölkələrdə baş verən hadisələr təhlükəsizlik məsələsini gündəmə gətirib, xüsusən də paytaxt sakinlərinin daha çox istifadə etdiyi ərazilərdə təhlükəsizlik tədbirləri daha da gücləndirilib. Gün ərzində təxminən 809 min sərnişinin istifadə etdiyi avtovağzal ərazisində nariyadların sayı artırılıb. Xüsusən də bayram günlərində sərnişinlərin sayı daha çox olduğundan avtobusların yük yerləri və yeraltı dayanacaqda park edilən avtomobillər xüsusi nəzarətdən keçirilir. Fərdi avtomobillərin parkov kəsəsində giriş çıxış qapıları tam həm mühafizəçilər vasitəsilə, həm də kameralar vasitəsilə müşahidə olunur. Əsas giriş çıxış qapıları demək olar ki, həm nəzarətçilər tərəfindən və həm də xüsusi quraşdırılmış kameralar tərəfindən mühafizə olunur. Avtovağzal ərazisinin müşahidə aparılması üçün 270-dən yuxarı kameralar quraşdırılmışdır. Heydər Əliyev adına Beynəlxalq Hava Limanında, eləcə də regionlardakı aeroportlarda təhlükəsizlik tədbirləri gücləndirilib. Azalın mətbuat xidmətinin rəhbəri Paşa Kəsəmənskiy ATV xəbərə bildirib ki, aeroportların təhlükəsizlik xidmətlərinə təlimatlar verilib. Dəmiryol vağzalında da təhlükəsizlik tədbirləri gücləndirilib. Hər 10 dəqiqədən bir sərnişinlərə səs gücləndirici vasitəsilə məlumatlar verilir. Sahibsiz şübhə doğuran əl yükü, bağlama, qutu, əşya və sər aşkar edildikdə dərhal bu barədə yaxınlıqdakı polis və ya stansiyaçılarına məlumat verməli. Bizə də məsul şəxs təyin olunub gündəlik olaraq sutkanın bütün günün ərzində və eyni vaxtda yəni işçilər iş yerlərində və yaxud da ki, növbəyə gələrkən onlar təlimatlandırır ki, yəni bu halla mübarizə aparmaq üçün biz hansı addımlar atmalıyıq. Ərazidə misal üçün gözə dəyən əşyalar haqqında əgər bir məlumat almaq üçün, yəni adiyyat işlərə məruz ediləsin. Metropolitendə də təhlükəsizlik tədbirləri gücləndirilib. Qurumun mətbuat xidmətinin rəhbəri Nəsimi Paşayev ATV xəbərə bildirib ki, yüklər əvvəl də yoxlanılırdı, lakin son günlər isə təhlükəsizlik tədbirləri daha da gücləndirilib. Elvin Dəmirli, Ramil İsmayılov, ATV xəbər.
Daxili işlər orqanları bayram günlərində gücləndirilmiş iş rejimində çalışır. Martın 28-nə kimi bu rejim davam edəcək. Nazir general-polkovnik Ramil Subovun müvafiq əmrinə uyğun ictimai yerlərdə və küçələrdə postpatrul naryatlarının sıxlığı daha da artırılıb. Həyat təminatlı mühüm əhəmiyyətli obyektlərin, o cümlədən xarici ölkələrin diplomatik nümayəndəliklərinin mühafizəsi ciddi nəzarətdə saxlanılır və qarşıdakı elə reportajda da mühafizə polisinin fəaliyyətindən danışılacaq. Mən pandörümü uğrayıblar gecə. Tələb eləm ki, pandörümü ver. İndi gəl madiyyə ki, yıx sərfəni çırpırdın. Sən kimsən? Bu da bayram gününün problemli tərəflərindən biri. Məhsulumu bazara gətirib satıb biraz qabağa düşərəm dedi, amma əksinə geri düşdü. Kəndlinin malını bazarda gecə uğurlayıblar. Digər satıcılar deyir ki, əgər etibarlı mühafizə sistemi olsaydı, yəqin ki, belə olay yaşanmazdı. Bazar təkcə məsələnin bir tərəfidir. Reallıq onu göstərir ki, bir sıra həyati əhəmiyyətli strateji obyektlər, böyük ticarət mərkəzləri hələ də mühafizəyə maraq göstərmir. Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsi onlara olunan müraciət əsasında dərhal bu işin icrasını təmin edə bilər. Yetər ki, sahibkar və ya digər obyekt sahibi bu işə özü maraq göstərsin. Nizami rayonu Mühafizə İdarəsinin rəisi Elşən Camalov deyir ki, digər özəl mühafizə şirkətlərindən fərqli olaraq, yalnız Daxili İşlər Nazirliyinin mühafizə polisi silahlı şəxsi heyətlə qorunmanı təmin edir. Siqnalizasiya qurğuları, müasir avadanlıqlar, eləcə də 24 saatlıq iş rejimində hadisə yerinə tez bir zamanda çata bilən tutucu qruplar etibarlı mühafizəni həyata keçirir. Biz də Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin rəhbərliyinin tapşırığına əsasən, Nizami rayon mühafizə polisi gücləndirilmiş iş rejimində çalışır. Obyektlərin etibarlı mühafizəsi olunması ilə yanaşı biz rayon ərazisində cinayətkarlığa və ictimai əsaslı pozanlara qarşı da ciddi mübarizə aparırıq. Mühafizə etdiyimiz obyektlərin təhlükəsizliyini təmin etmək üçün idarənin əməliyyat tutucu qrupları səhərə qədər xidmət aparırlar və idarə rəhbərliyi tərəfindən həmin o qruplara ciddi nəzarət olunur. Ümumilikdə 600-dən çox obyekt mühafizə olunur ki, onlardan da 314-ü mənzildir. Bu ilin ilk rübündə mühafizəyə götürülən yeni obyektlərin sayı isə 24-dür. Bunun da 8-i mənzildir. Bu il mart ayının 18-nə dək statistik göstəricilərdə 8 obyektdə oğurluq halının qarşısı alınıb, 10 ictimai qayda pozucusu saxlanılıb, 34 axtarışda olan şəxs yaxalanıb, 2 intihara cəhd və 1 yanğın hadisəsinin qarşısı alınıb. Ceyhun Səfər Elşad Bayramoğlu İlkin Mehdiyev, ATV Xəbər. Bugünün turistini istirahət eləyəcəyi yerin havası şəraitindən öncə oranın nə qədər təhlükəsiz olması maraqlandırır. Təəssüf ki, bu xüsusən Avropalı turistlər üçün artıq bir reallıqdır və bu reallıq ümumilikdə turizm xəritəsini dəyişmək iqtidarındadır. Avropa Büromuz məhz bu mövzuda maraqlı bir sujet hazırlayıb və tezliklə istirahət aylarının gəldiyini nəzərə alsaq, növbəti sujet hesab edirik ki, tamaşaçılarımız üçün maraqlı olar. Əlbəttə, turist üçün rahat infrastruktur, gözəl iqlim, səviyyəli xidmət əsas şərtlərdən olmaqda qalır. Amma bir çoxları üçün təhlükəsizlik amili bu siyahının önünə keçib. Xüsusən Avropalı turistlər istirahət üçün məkan seçdiyidə həmin yerin təhlükəsizliyi, terora məruz qalma riski ilə maraqlanırlar. Böyük turizm sərgilərində də bunları nəzərə alırlar. Təəssüf ki, dünya məsələn 10 il bundan öncəkindən xeyri fərqli görünür. İndi əksər turistlər vaxtilə həvəslə yollandıqları ölkələrə getməyə qorxurlar. Xüsusən uşaqlarla səyahət edən valideynlər baş verənlərdən çox narahatlar və bir mənalı olaraq istirahət məkanlarını dəyişirlər. Bəli, bugünün turizm xəritəsi xeyli dərəcədə fərqli görünür. Dünənə qədər ən populyar istirahət yerlərindən sayılan hansısa bir ölkə bu gün heç ilk onluqda da yer almaya bilər. Sanki hansısa bir qüvvə xeyli gəlirli olan bu sahəni nəzarətdə saxlamaq üçün istədiyi istiqamətə yönəldir. Özellikle son zamanlarda üzülərək də olsa bu Müslüman ölkələrdə maalesef göstərən terör olaylarının dolayı Türkiye yansıması, Tunus'a yansıması, Mısır'a yansımasının ağır şartlarını ödüyoruz. Sırf insanların aklındaki terörü silmek, kapatmak ki gelecek yıllarda yine kaldığı yerden turizme devam etmek anlamında biz bu algıyı yok etmeye çalışıyoruz. Hazırki durumdan en çok udan ise Asya ülkeleridir. Həmin sirli qüvvə gəlirli turizmi bu ölkələrə yönəldir. Total təbliğatın önündə duruş gətirə bilməyən Avropalı təyyarə biletinə bir neçə dəfə çox pul versə də istirahət turunu Maldiv, Şri Lanka, Taylanda salır. Mən heç Misirdə olmamışam, ora getmək istəyirdim. Amma təxirə salası oldum, terrorla bağlı yaxşı olmayan xəbərlər gəlir. Asiyaya gedəcəm. Turist biznesi ümumilikdə dəyişikliyə məruz qalıb. Bizim sevdiyimiz ölkələrdən biri Mərakeşdir. Amma son 2 ildə ora səfərlərimizi təxirə salırıq.
Biraz baha da olsa Tayland'da istirahat edirik. Yeri gelmişken turizmə ciddi diqqət ayırmağa qarışısına məqsəd qoymuş Azərbaycanın da bugünkü durumda şansları yaxşı görünür. Rahat infrastruktur, sərfəli qiymətlər olarsa, turistler təhlükəsiz ölkələrdən biri kimi Azərbaycanı seçə bilərlər. Şahin Abbasov, İnapol, ATV-nin Qərb Avropa Bürosundan. Niye de yok elbette ve istirahatdan danışmışken vaxtıyla istirahat ve müalicə için ülke arasında yani Azerbaycan'da kifayet kadar sanatoriya, müalicə pansionatı, istirahat evleri fəaliyyət göstərirdi. Ve bu obyektler ile indi de var, sadece fəaliyyəti dayanıp veyahut da ki aidiyyat üzere fəaliyyət göstermirler. Hatta indi müalicəvi istirahatlar için üz tuttuğumuz ülkelerin vətəndaşları bir vaxtlar elə bura, Azerbaycan'a gelirdiler. Təbii yod, bron, neft vannaları kabul eləməyə, isti suya ve daha haralara yeniden sözü gedən mərkəzlerin bərpası planlanır. Hatta çok maraqlı bir məqam da var, uşaqlığımızın unudulmaz pionier düşərgəsi xatirələri də yenilənə bilər. 2010-cu ildə ürəkdən əməliyyat olmuşam, açıq əməliyyat. Ondan bəri də hər il gəlirəm, Allah'a şükür. Yaxşıdır, nəticələrini də görürəm, yaxşı cəhətlər, məsəl üçün. Müalicələr də prosedurlar olandan götürürəm. İstirahət və müalicə üçün şəhərin səs-küyündən uzaq olub, sanatoriyalara üz tutanlar indi də yetərincədir. Bir vaxtlar müalicəyə gələnlər üçün qucaq açan sanatoriyaların hamısı heç də indi təyinatı üzrə istifadə edilmir. Səbəb belə yerlərin 70%-ində 8500 nəfərə yaxın məcburi köçkünün məskunlaşmasıdır. Mərdəkanda yerləşən Günəşli sanatoriyasının baş həkimi Zərifə Əsədova deyir ki, Sovetlər dönəmində sanatoriyaya bütün ittifaq respublikalarından müalicə üçün gəlirdilər. MDB ölkələri qabaq kimi demək SSR ölkəsi idi. Bütün o respublikalardan gəlirdilər müalicəyə. O vaxt adamlar 600-dən çox olardı Günəşli sanatoriyada. Bir qismində qaçqınlar yerləşdiyinə görə biz ancaq bir qismini istifadə edirik, 350 nəfər qəbul edirik. Bilgəhdə yerləşən kardioloji sanatoriyada vaxtilə çox ölkədə tanınırdı. Hazırda 440 çarpaylıq sanatoriyaya əsasən dövlət müəssisələrinin həmkarlar təşkilatlarının göndərişləri ilə gəlirlər. Ödənişin 75%-ni müvafiq təşkilat, 15%-ni vətəndaş verir. Sualtı duş masajlar, masaj kabinetləri, ingalasiya kabinetləri, ayrı-ayrı elektrofizioterapevtik müalicələr, ürək qandırma sistemi xəstələrinin profilaktikasına və onların müalicəsinin məşğul olur. İttifaq respublikalarından, o cümlədən Moskva, Leningrad, Murmansk, Muşta, Kamçatka kimi bütün ərazilərdən, vilayətlərdən, muxtar respublikalardan gəlib bizdə dincəlirdilər. Təkcə ötən il Həmkarlar İttifaqları Konfederasiyasının xətti ilə 120 minə yaxın insanın istirahəti təşkil edilib. Onlardan 75 mini sanatoriyalarda dincəlib. Hazırda 6 yeni istirahət mərkəzi tikilərə istifadəyə verilib. Naftalanda yeni bir sanatoriya tikəcək. Onu biz imkanlarımızı götür qoydu. Olmasa orada köhnə sanatoriyaları biz təmir edəcəyik, yenidən təmir edib istifadəyə verəcəyik. Təhsil işçilərinin vasitəsi ilə Göygöl rayonunda bir istirahət mərkəzi tikək. Yəni orada danışıqlar gedib, torpaq sahəsinə biz baxmışıq. Bundan başqa Konfederasiya yeni uşaq istirahət mərkəzlərinin tikintisini də planlaşdırır. Bu, keçmiş pionier düşərgələrinin bazasında yaradılacaq. Qeyd edək ki, hazırda Həmkarlar İttifaqlarının bir kurort birliyi, 8 sanatoriya, bir müalicə pansionatı və 10 istirahət evi fəaliyyət göstərir. Əhməd Məmmədov, Ramin Şahbazov, ATV Xəbər. Borç, kredit və ən sondan lombard. Bu üç çıxış yolu hərəsi öz çətinliyinə görə də fərqlənir. Tez bir zamanda, yəni əlim yandı da pul lazımdırsa, şərtlərə, sənədlərə belə baxmadan lombarda üst tutanlar əvvəlcə, yəni isti-isti, nə qədər ziyana düşdüklərinin, fırıldağın, dələduzların qurbanına çevrildiklərinin fərqinə belə varmırlar. Əslində, lombard sistemi, yəni bu sistem olaraq dünya təcrübəsində də var. Sadəcə o təcrübədə bu sistemə dövlət nəzarət edir. Bəs biz de necədir? Lombard, əksəriyyətin bura işi düşür. Girov xüsusilə də qızıl qoyub pul götürürük. Sonda aldananlar da az deyil. Bir sözlə, lombardlar haqqında məlumatımız elə bunlardan ibarətdir. Amma bilmədiyimiz məqamlar da var. Ən əsası da lombardların qanunsuz, daha dəqiq desək, lisensiyasız fəaliyyət göstərməsidir. Elə bu səbəbdən də lombardları nəzarət edən də yoxdur. Xarici ölkələrdən fərqli olan Azərbaycanda lombardların fəaliyyətinə nəzarət edən xüsusi qurumun olmamasıdır. Lombardlar lisensiya almadan fəaliyyət göstərir. Lombardlar sadəcə fiziki şəxs kimi, yəni sahibkarlıq subyekti kimi qeydiyyatdan keçir, fəaliyyət göstərirlər ki, bu da onu gətirib çıxarır ki, hər hansı bir qurum lombardların fəaliyyətini nəzarət etmir və nəzarət olmadığı üçün vətəndaşlar təhlükə altında adlanır. Devalvasiya ilə əlaqədar banklardan kredit almaq çətin olduğundan lombardlardan pul götürənlərin sayı artıb. Bu isə öz növbəsində onların fəaliyyətindəki nöqsanları daha qabarıq şəkildə üzə çıxarır. Hüquq
hüquqşünas deyir ki, nəzarətin olmaması dələduzluq faktlarının ortaya çıxması ilə də nəticələnir. Bizdə belə bir fakt var ki, lambartlara qoyulmuş qızıl zinət əşyaları lambartlar özləri aparıb banklara kirov qoyur və oradan kredit götürürlər. Sonradan da lambarda saxlanacaq qoyulmuş kirov əşyalarını geri istəyəndə istehlakçı onlar həmin qızıl zinət əşyalarını qaytara bilmirlər, çünki həmin qızıl zinət əşyaları artıq banklara girova qoyulubdur. Qeyd edək ki, bir sıra ölkələrdə lambardların fəaliyyətinə Mərkəzi Bank bəzi ölkələrdə ayrıca şuralar nəzarət edir. Bəs Azərbaycanda bu işi hansı quruma həvalə etmək olar? Nəzərə alsaq ki, yeni maliyyə bazarları nəzarətlə bağlı palata yaradılıb və palatanın əsas məqsədlərindən biri maliyyə subyektlərinin, o cümlədən təbii ki, həm də kommersiya banklarının fəaliyyətinə nəzarət həyata keçirməkdən ibarət olduğuna görə biz əslində təklif edirik ki, lambardlar artıq palata fəaliyyət göstərdiyi üçün lisenziyalaşmış fəaliyyət növü olsun və həmin lambardların lisenziyanın verilməsinə yeni palatanın rəyi olsun. Və eyni zamanda palata lisenziya almış lambardların fəaliyyətini nəzarət etsin ki, lambardlar vətəndaşları aldatmasınlar, vətəndaşların aldadılması halları baş verməsin, onları aldadılaraq onların pulları və ya girovları əlindən alınmasın. Lambardların fəaliyyətini nəzarət eləmək üçün ayrıca qanun da qəbul edilə bilər. Qanunverici ilə nəzərdə tutulmuş qaydada müqavilə bağlanmasından tutmuş, digər saxlanıca qoyulması haqqında qızıl zinət əşyalarının necə qorunması, yəni bu nəzarət oluna bilər və səmərəli olar hesab edirəm. Zümrüd Tahirqızı, Vüqar Xanlarov, Elman Bakovi, ATV Xəbər. İkinci əl avtomobillər Almaniyada yaşayıb, axirət dövrünü Azərbaycanda başlayırlar. Belə avtomobilləri alarkən çox diqqətli olun. Ucuz deyib aldanmayın. Bəli, əsas odur, ayağınızı yerdən götürsün, amma əvəzinizə heç olmaya yirməyə də bacarsın. Bunu alanda bir altına ilə güngül varıb axtırdım maşına. Yəni, tam önəm vermədi fəsadlar əmələ gəlmək. Maşın yerimədi, yolda qoydu məni. Yəni, həddindən açıq əzab verdi mənə. 1500 manat bu dəqiqə üstünə pul qoymuşam. Arif İsmayılov 3500 manata ikinci əl Opel markalı avtomobil alıb. Ucuz aldığı üçün hər şey yaddan çıxıb avtomobili usta baxışından keçirmədən alqı satq edib. İki həftə keçəndən sonra qarşılaşdığı problem onu buraxdığı səhvi düzəltmək üçün ustaya getməyə məcbur edib. Məlum olub ki, həmin maşının 1500 manat xərci var. Onun kimi başqaları da bu cür problemi yaşamalı olub. Özüm imkan dairəsində baxdım da, o tərəfinə, bu tərəfinə baxdım, kapotu qaldırdım, motora baxdım. Birbaşa özüm almağım düzgün deyilmiş, bu ustaya gedib baxdırmalıydım. Problemlər çıxdı mı? Çıxdı, bəli. Usta isə sürücülərə ikinci əl avtomobil alarkən diqqətli olmağa məsləhət görür. Son günlər qiyməti ucuz başa gələn avtomobillərə üstünlük verildiyindən sürücülərin aldadılması halları artıb. İlk növbədə mühəriyə, sürətlər qutusuna və ötürücü körpülərə diqqət yetirmək lazımdır. Bir də elektronika hissəsinə diqqət yetirmək lazımdır ki, sonradan əsas yanı pulu aparan bu avtomobildə detallar bunlardır. Avtomobili tən ortadan kəsib, arxası əsasən də furqon olan avtomobilləri kəsib sedan eləyirdilər onları. Onları axır zamanlar Gürcüstandan Azərbaycana çoxlu maşınlar gəlmişdi. Ancaq işini düzgün quraraq aldanmayan sürücülər də var. Elektron sistemin tutmuş, bütün maşının xadaboy sisteminə hamısını yoxlatdırmış. Mən almamışdan əvvəl 2 maşın, 3 maşında problem çıxdı. Bu, ondan sonra aldığım maşındır, normalde çıxdı. Bu məqamda ATV-nin 106.3 FM radiosunda avtomobillərlə bağlı verilişin anonsunda səslənən bir fikir öz təsdiqini tapır. İkinci əl avtomobillər Almaniyada yaşayıb, axirət dövrünü Azərbaycanda başlayır. Elşad Bayramoğlu, Cavid Qədirov, Elvin Dəmirli, ATV Xəbər. Gəncədə Novruz bayramı münasibəti ilə valideyn himayəsində məhrum olan kimsəsiz uşaqlar üçün kiçik bir toy məclisi qurulub və xeyirxah insanlar Novruz bayramında SOS Uşaq kəndində və Gəncə Uşaq evində yaşayan körpələrə iki qat sevinç hissi yaşadıblar. Şəmkirin Qapanlı kəndindən iş adamları Müsbət Həsənov və övladları Ramin, Rəşad və Rabilin maliyyə dəstəyi ilə keçirilən bayram tədbirində valideyn himayəsindən məhrum olan kimsəsiz uşaqlar şən musiqi sədaları altında rəqs edib əyləniblər. Şeirlər səsləndirilib, maraqlı viktorinalar təşkil olunub. Ənənəyə çevrilən bu xeyriyyəçilik tədbiri Həsənovlar ailəsi tərəfindən 4 ildir ki, davam edir. Öz üzərimizə götürmüşük ki, hər il bu körpələrin Noruz bayramını onlarla birlikdə qeyd edəcək. Noruz bayramı münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Çox sevinirəm. Hər il mart ayı 21-i mənim üçün artıq bir böyük bayrama çevrilmişdir. Hər il gəlirik bu körpələrlə gördüyünüz kimi öz bayram həfvə ruhiyyəmizi bunlardan bölüşürük. Sünnət aksiyası zamanı SOS Uşaq kəndində və Gəncə Körpələr evində yaşayan 180 nəfər valideyn himayəsindən məhrum uşaq əməliyyat olunub.
Mədnənlik Necat, Rüfət Bayramov, Mirsəlim Əhmədoğlu, Mahmud Rövşənoğlu, ATV Xəbər, Gəncə. Moskvada Novruz bayramı təntənəli bir sürətdə qeyd olunub. Bayram şənliyində Azərbaycanla yanaşı 20-dən çox ölkənin nümayəndələri də iştirak ediblər. Mərasimdəki Azərbaycan standı Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi və Rusiyanın Azərbaycanlı Gənclər Birliyi tərəfindən təşkil edilib. Azərbaycan güşəsində Azərbaycan rəssamlarının əsərləri, çalğı alətlərimiz, milli geyimlərimiz nümayiş etdirilib. Qonaqlara Baku və İrs jurnallarının müxtəlif nömrələri də paylanıb. Heydər Əliyev Fondunun xeyriyyəçilik fəaliyyəti ilə bağlı ətraflı məlumat verilib. Və keçəli Moskvalıları Milli Novruz şirniyyatımıza qonaq eləyib. Bayram tədbirinin sonunda Novruzu qeyd eləyən müxtəlif xalqların musiqi nümunələrinin ibarət bir konsert proqramı da təqdim olunub. Azərbaycanın Odlar Yurdu mahnı və rəqs ansamblinin çıxışı çox böyük bir maraqla qarşılanıb. Yazıcı, dramaturq, ictimai xadim Cəfər Cəbbarlının doğum günü münasibətlə Bahar Oğlu adlı ədəbi bədii gecə keçirilib. Tədbirə xüsusi dəvət alan qonaqlara Cəfər Cəbbarlı və Böyük Yurtsevər mükafatı təqdim olunub. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, yazıcı, dramaturq, şair, ictimai xadim Cəfər Cəbbarlıya həsr olunan Bahar Oğlu adlı ədəbi bədii gecə keçirilib. Dramaturqun doğum günü münasibəti ilə təşkil olunan tədbir Beynəlxalq Muğam mərkəzində baş tutub. Tədbirdə Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Milli Məclisin deputatı Nizami Cəfərov, filologiya elmləri doktoru Asif Rüstəmli, Cəfər Cəbbarlının Azərbaycan ədəbiyyatı, kinosu, teatrında gördüyü böyük işlərdən yorulmaz fəaliyyətindən danışıb. Tədbirə təşkilatı dəstək verən Yeni Yurt Sosial İnkişafı İctimai Birliyinin sədri Mahirə Əsədov isə tədbirin əhəmiyyətindən söz açıb, təşkilatın gördüyü işlərdən danışıb. Yeni Yurdun təsis etdiyi iki mükafat var. Böyük Yurtsevər mükafatı və Xurşud Banu Natəvan mükafatı və bugün bizim Türkiyədən gələn qonağımız Mustafa Turana bu mükafat təqdim olunacaq. Azərbaycanda da bu mükafat bir çox ziyalılarımıza bu mükafat təqdim olunub. Tədbirə xüsusi olaraq dəvət alan Türkiyənin Fırat Universitetinin professoru Ercan Alkaya'ya Cəfər Cəbbarlı mükafatı, dövlət sənətçisi Mustafa Turana isə Yeni Yurt Sosial İnkişaf İctimai Birliyinin təsis etdiyi Böyük Yurtsevər mükafatı təqdim edilib. Qeyd edək ki, Böyük Yurtsevər mükafatı Azərbaycanın ictimai, elmi, mədəni həyatında mühüm rol oynamış şəxslərə təqdim olunur. Qeyd edək ki, Bahar Oğlu adlı ədəbi bədii gecədə müğənnilər Cəfər Cəbbarlının sözlərinə yazılan mahnıları səsləndiriblər. Kərəm Ələsgərov, İlkin Mehdiyev, Əhməd Məmmədov, ATV Xəbər. Yazıcı, nasir, kinodramaturq, rejissor və ən əsası Maqsud İbrahimbəyov həyatla vidalaşıb. Xalq yazıçısı 1-ci Fəxri Xiyabanda dəfn olunub. Allah rəhmət eləsin. Yazıcı, nasir, kinodramaturq, rejissor. Mədəniyyətə, incəsənətə, ədəbiyyata bağlı olan insan üçün bəzən həyatı boyu gördüyü işlər, qazandığı adlar belə onu azlıq edir. Vətənə bağlılıq o insanları hər zaman yazmağa, yaratmağa sövq edir. Maqsud İbrahimbəyov da elə insanlardan idi. Xalq yazıçısı ilə vida mərasimi Akademik Milli Dram Teatrında baş tutdu. Vida mərasiminə mərhumun ailə üzvləri, yaxınları, həmkarları, dövlət və ictimaiyyət nümayəndələri qatıldı. Yazıçılar Birliyinin sədri Anar, mərhumun 60-cılar nəslinin layiqli nümayəndələrindən biri olduğunu və Azərbaycan poeziyası ilə birgə Maqsud İbrahimbəyovun da hər zaman yaşayacağını dedi. Digərləri xalq yazıçısının Azərbaycan ədəbiyyatı, publisistikası və kino sənətinə verdiyi töhfələrdən danışdılar. Çox böyük, istedadlı yazıçımız idi. Bizim 20-ci əsrdə bəlkə 2-3 belə böyük yazıçımız olub. Doğrudan da nəinki neçə xarici dillərə tərcümə olunub, hələ neçə ölkələrdə dərs diklərə salıblar onun kitabları, onun uşaqlar öyrənirlər, oxuyurlar. Və təbii ki, yazıcı gedəndə onun kitabları qalır. Ədəbiyyatımız, kinematografiyamız, sənətimiz, ümumiyyətlə mədəniyyətimiz böyük ustadını itirdi. Qəlbimdə dərin boşluq yarandı. Mən dahi müəllim və dostumu itirdim. Bizi 30 ildən çoxdur yaradıcılıq və dostluq əlaqələri bağlayır. Novruz bayramında mənə zəng elədi və dedi ki, bu həyatda əsas insan özünü qorumasıdır. Onun səsində heç bir nigarançılıq yox idi və beləcə o həyatla və mənimlə vidalaşdı. Əlvida dostum, əlvida.
Vida mərasimi başa çatdıqdan sonra Maksud İbrahimbəyov 1-ci Fəxri Xiyabanda torpağa tapşırıldı. Möhtəşəm palıd ağacı, kölgəsinə hər kəsi buraxmayan, kölgəsi böyük olan, əzəməti böyük olan. Özü də heç kəsin kölgəsində gedib sığınmayan. Büyük itkidir. Allah rahmet eylesin. Biz esir insan, vicdanlı vatandaş ve istedadlı büyük bir yazıcını yitirmiş olduk. Qeyd edək ki, Maksud İbrahimbəyov 1935-ci il mayın 11-də Bakıda Ziyalı ailəsində anadan olub. Qəza, biraz da sevinç, eşitmədiyim mahnı, Qoyo bizimlə qalsın adlı kitabları Moskva nəşriyyatında kütləvi tirajla buraxılıb. Əsərləri xarici dillərə tərcüm olunub. Bayquş gəlmədi və bütün yaxşılıqlar üçün ölüm əsərlərinə görə 1976-cı ildə Azərbaycan SSR dövlət mükafatı verilib. Müstəqillik illərində şöhrət və istiqlal ordenləri ilə təltif olunub. Allah rəhmət eləsin. Elman Bakovi, Buhi Mustafayev, ATV Xəbər. ATV Xəbəri izləyirsiniz. Azərbaycan brendi Naxış Atelier növbəti yaz kolleksiyasını təqdim edib. Dəfiləyə çıxarılan 30 geyim Azərbaycanın müxtəlif bölgələrinin milli ornamentlərini özündə əks etdirir. Novruz bayramına həsr olunan yaz festivalı çərçivəsində Naxış Atelier'in yazın gəlişini təcəssüm etdirən kolleksiyasının nümayişi baş tutdu. Dəfilədə Azərbaycanın müxtəlif bölgələrinin milli ornamentlərini özündə əks etdirən 30 geyim nümayiş olundu. Geyimlərin hazırlanmasına bir ilə yaxın vaxt sərf edildiyini deyən Naxış Atelyenin dizayneri Səmra Axundova bugünkü dəfilə vasitəsilə Azərbaycanın milli naxışlarını, ornamentlərini, dəyərlərini dəb vasitəsilə qonaqlara çatdırmaq istədiklərini bildirdi. Bizim bu dəfiləmiz sırf bayramla əlaqədardır. Və bu kolleksiyamızda bizim rəssamların əl işləri, sırf paltaların üzərində əl işləri işlənilib. Parçalarımız Milandan, bir də Parisdən gətirilir. Yazda çiçək açan ağacların yarpaqlarını xatırladan gözəl parçalar, hərəsi peşəkar ustaların əl işi olan ecazkar dekorlar Azərbaycanımızın zəngin və çoxşaxəli mədəniyyətinə əks etdirir. Qeyd edək ki, bu Naxış Atelyerinin sayca ikinci dəfiləsidir. Elman Bakubi, Vüqar Xanlarov, ATV Xəbər. Qarabağ Futzal Klubu Moskva birinciliyində böyük bir uğura imza atıb. Demək, həmvətənlərimizdən ibarət komanda Moskva çempionatının B qrupunda çempion olublar. Qarabağ son oyunda heç işə oynasa da, bu komandamıza Rusiya paytaxtının çempionu adını qazanmağa mani olmayıb. Qeyd eləyək ki, bir müddət əvvəl Qarabağın uğurlarını görən ermənilər komandanı satın almağa çalışırdı. Futbolçularımız bu təklifi təbii ki, rədd eləməkdən əlavə, çempion olmaqla da Moskva ermənilərini məyus eləməyi bacardılar. İndi Qarabağ Moskva Futzal klubunu Rusiyanın yüksək liqası və nüfuzlu beynəlxalq turnirlər gözləyir. Əsas məqsədimiz o idi ki, biz məğlubiyyətsiz çempionatı bitirək və biz buna nail olduq. May ayında, mayın axırında belə deyək, Tunisdə beynəlxalq turnir gözləyir. Payız ayında Rusiya çempionatında, Rusiya çempionatında yüksək liqada çıxış edəcək. ATV Xəbərdən dərhal sonra isə hər bölümü daha da maraqla izlənilən Dəfnə Ağacı serialının 31-ci bölümü sizə təqdim olunacaq və hər bölüm həyəcanlı anların yaşandığı serial yenə çox maraqlı bölümlə qarşınızda olacaq. İzləməyi unutmayın. Biz sizinlə artıq sağollaşırıq, amma sırada idman xəbərləri var. İdman xəbərlərində izləyin. Görüşməyə ümid edirəm bayram günlərində. Xoş istirahət sizin olsun. Sağ olun, salamat qalın.